Azərbaycanda orta məktəblərdə tarix dərslikləri ilə bağlı ən ciddi qüsur dərsliklərin həcminin azaldılmasıdır. Bunu Azərbaycan Milli Elmlər Akademiyası Tarix İnstitutunun direktoru, millət vəkili Yaqub Mahmudov deyib. Onun sözlərinə görə Türk dünyasının tarixi şəxsiyyətləri, böyük imperiyaları tarix dərsliklərinə salınıb. Artıq milli tarix dərsliklərimiz var, amma bu sahədə təkmilləşdirilmə aparılmalıdır. Millət vəkili bildirib ki, müstəqilliyin bərpasından 20 il keçsə də tarixlə bağlı metodiki vəsaitlər yaradılmayıb. O, yaxın keçmişə qədər orta məktəb ancaq Şimali Azərbaycan tarixinin tədris olunduğunu xatırladıb. Doğru deyil. Azərbaycan öz tarixinə sahib çıxmalıdır. Bizim tariximiz isə təkcə Arazdan şimalda formalaşmayıb. Bizim çox böyük ərazilərdə biz mədəniyyət yaratmışıq. Və Sovet dövründə də bizim demək olar, bax, indi götürün Ermənistan Respublikası. Nə vaxt yaranıb? Dünən, 1918-ci ildə, mayın 29-unda Cumhuriyyət dövründə bir 9000 kvadrat kilometr ərazi verdik və O vaxta qədərki tarix orada bizim tariximizdir. Yəni, indiki Ermənistan Respublikası deyilən yer bizim ərazimizin, bizim xalqımızın tarixidir. O, yaxın keçmişə qədər tarix dərslərinə düşməmişdir. Onu bərpa eləmək lazım, biz onun üzərində işləyirik. O bildirib ki, bütün tarixi həqiqətlər dərsliklərdə geniş əksini tapmalıdır.